Salam hörmətli seçicilər, axşamınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Mən əgər sizin yaşadığınız ərazidə yaşamış olsaydım, mütləq Fuad Abbasova səs verərdim. Çünki Fuad Abbasov olduqca cəsarətli bir gəncdir. Cəsarətini nədən bilirəm? Rusiyanın televerilişlərində siyasi mövzularla əlaqədar, Türkiyə, Qarabağ mövzusunə əlaqədar gedən siyasi debatlarda özdə elə insanlar olurdu ki orada Baqdasaryan, Satanovski, Kuznetsov, Jirinovski və ələxir və s. Rusiyanın siyasətini belə deyək, müzakirə eləyən və müəyyənləşdirən institutların direktorları orada iştirak edirdi. Belə verilişlərdə Fuad həmişə cəsarətlə çıxış edib, cəsarətlə onların bütün yanaşmalarını, baxışlarını alt-üst edib, həqiqəti söyləyə bilib. Həmin vaxtı Fuadın nə dayısı var idi, nə çoxlu pulu var idi, nə dövlət vəzifəsi tuturdu. Halbuki dövlət vəzifəsini tutan Azərbaycanın siyasi mövqeyini müxtəlif beynəlxalq təşkilatlarda müəyyən edən insanlar, yəni sözünü deyə bilən insanlar Fuad qədər cəsarətli olub bu adamların debatlarında iştirak etmək cəsarətini tapa bilməzdilər, bilməyiblər və bugünkü günə qədər də onlar Rusiya telekanalının meydanlarında at sürüyorlar. Baxmayaraq Fuadın başına müəyyən işlər gəldi, amma yenə də cəsarətlə öz sözünü dedi və bugünkü gündə də əgər siz seçicilər buna etimad göstərib onu seçsəniz, şübhəsiz o cəsarətlə parlamentdə sizi təmsil edə biləcək və sizin sözünüzü deyəcək. Fuadın namizədliyinə dəstək verin və Fuadın namizədliyi inşallah Allahın köməkliyi ilə qeydə alınacaqsa, alınarsa onu deputat seçilməyinə səs verin. İnşallah hamı üçün xeyirli olar. Sağ olun, Allaha əmanət olun.